Bu sualı həll eləmək üçün baxırıq ki, həm birinci misalda B hərfi, həm ikinci misalda B hərfi var. Və cavabları birində 18, digərində 42-yə bərabərdir. Deməli, bu ortaq olan B hərfinə elə bir rəqəm götürməliyik ki, həmin rəqəmin vurma cədvəlində həm 18, həm 42 olsun. Bu, 6 qiymətində mümkündür. 6 3-ün 18 edir, deməli A-ya düşür 3 qiyməti, 6 7 42 edir, S-yə düşür 7 qiyməti. İndi A-nın və S-nin qiymətini 3-cüdə yerinə qoyaq, görə həqiqətən düz gəlirmi? A 3, S 7 olduqda 3 7 21 düzgün gəlir. Bizdən A hərfinin qiymətini soruşur, o da 3-ə bərabərdir. Düzgün cavab A variantı.